Çəki şəhər 10 nömrəli Tamurta məktəbdə Təhsil Nazirliyi və ANAM-a minatəhlükəsizliyi ilə bağlı birgə zona müşavirəti treyningi keçirib. Müşavirədə Təhsil Nazirliyinin, ANAM-ın, Fövqəladə hallar Nazirliyinin nümayəndələri, bölgənin məktəb direktorları, hərbi hazırlıq müəllimləri, qazilər iştirak ediblər. Tədbirdə ilk öncə minatəhlükəti və minalar haqqında informativ xarakterli Təhlükəsiz qaydışa birgə addımluyaq adlı və digər video çəkilər nümayiş etdirilib. Çıxış edənlər Vətən müharibəsindən sonrakı dövrdə baş verən fəcəiyə və hadisələrə diqqət çəkib. Azad ilmiş ərazilərə qanunsuz səfərlərin təhlükəli olması vurğulanıb. Təlim zamanı minaların zərərsizləşdirilməsi, partlanmamış hərbi sursatlar və vasitələri ilə davranış qaydaları, müvafiq hallarda dərhal Daxili İşlər Nazirliyinin 102 və ya Fövqəladə Hallar Nazirliyinin 112 qaynar xətlərinə məlumat verilməsinin önəmi vurğulanıb. Sonra mövzu ətrafında fikir mübadiləsi aparılıb və iştirakçıların sualları cavablandırılıb. Və əsas məqsədimiz odur ki, bizim gənclər, sabah Məktəbi qutağandan sonra öz doğma torpaqlarımıza, bizim Azərbaycanın Qarabağ torpağımız, bizim doğma torpağımıza qaydanda orada sərbəst yaşatsınlar, mina düşməsindən, mina partlayışları olmasın. Bizim əsas məqsədimiz budur. Bizim ikinci məqsədimiz odur ki, yəllərdə, bu məsələlər məktəblərdə, valideynlərindən iş aparmaq, bir daha bunun vacibliyini təsdiq edən məsələlərlə bağlı yəllərə çatdırma.